Hörmətli Baku TV-nin izləyiciləri, axşamınız xeyirli olsun. Saat 20-yə olan xəbərləri təqdim edirik. Anonslarımız var, nəzər yetirək, daha sonra söhbətimizi studiyada davam etdirəcəyik. Ordumuz istənilən təxribatın qarşısını qətiyyətlə alacaq. Şərti sərhəddə qoşun toplayan Ermənistana Azərbaycan Müdafiə Nazirliyindən xəbərdarlıq. Kroksun izinə Dağıstanda düşdülər. Yaxalanan dəstə rəhbəri terror planlaşdırılan hansı yerlərin adlarını çəkdi? Gül, gül, mələk idi, mələk. Sumqayıtda atasının dənizdə boğduğu azyaşlının babası və nənəsi fəryad qopardı. Onlar nədən danışdılar? Deyirlər, gedin, hara deyirsiz deyin, kimə şikayət edeyim? Naxçıvanda əmək haqları azaldılan təmizlik işçiləri nə tələb eləyir? Sənin başqa zərbə dəyifməqə yox. Artıq söz lazım döy. Tikinti şirkəti ilə sakinlər arasında qarşı durma. Onlar nədə razılığa gələ bilmirlər? İndi isə daha ətraflı. Ermənistanın şərti sərhəddə qoşunlarını cəmləşdirməsi və hücum xarakterli dayaq məntəqələri qurması bölmələrimizin xüsusi texniki vasitələr və vizual müşahidələri ilə qeydə alınıb. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, Azərbaycan ordusu Ermənistanın törədə biləcəyi hər hansı təxribatın qarşısını qətiyyətlə alacaq. Son zamanlar Ermənistan-Azərbaycan şərti sərhədinin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinin bölmələri və döyüş texnikasının cəmləşdirilməsi barədə martın 31-də Müdafiə Nazirliyi tərəfindən rəsmi məlumat yayılıb. Nazirlikdən bildirilir ki, şərti sərhəd boyu Ermənistanın qoşunlarını cəmləşdirməsi və hücum xarakterli dayaq məntəqələrini qurması, müxtəlif istiqamətlərdə uzunmüddətli atəş nöqtələrini yaratması, fortifikasiya qurğularını inşa etməsi bölmələrimizin sərəncamında olan xüsusi texniki vasitələr və vizual müşahidə ilə qeydə alınıb. Yeni inşa edilmiş dəmir beton fortifikasiya qurğularında Ermənistan silahlı qüvvələrinin artilleriya sistemləri, digər hücum silahları və ağır atəş vasitələri yerləşdirilir. Müdafiə Nazirliyi bir daha bəyan edir ki, Azərbaycan ordusu tərəfindən Ermənistanın törədə biləcəyi hər hansı təxribatın qarşısı qətiyyətlə alınacaq. Vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyi və onun havadarlarının üzərinə düşəcək. Ötən ilin sentyabr ayında keçirilən antiterror əməliyyatları ilə bağlı bəzi təfərrüatlar məlum olub, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunur ki, antiterror əməliyyatlarının ilk dövründə Ermənistanın 200-dən çox optik elektron və müşahidə qurğuları sıradan çıxarılıb. Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi antiterror əməliyyatının ilkin mərhələsində Ermənistan silahlı qüvvələrinin səngər, atəş mövqeyi və dayaq məntəqələrində, eləcə də daimi dislokasiya yerlərində əvvəlcədən yerləri müəyyən edilən izləmə müşahidə vasitələri legitim hərbi hədəf olaraq sıradan çıxarılıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Ermənistan silahlı qüvvələrinə məxsus 200-dən artıq optik elektron və müşahidə kameraları bölmələrimizin və mülki sakinlərimizin hərəkətini izləmək, onlara qarşı müxtəlif xarakterli təxribat fəaliyyətləri həyata keçirmək məqsədi ilə kustar üsulla hazırlanaraq 480 kilometrədək təmas xətti boyunca 10-15 və 20-30 metr hündürlükdə quraşdırılmışdı. Qarabağ İqtisadi rayonunda kəşfiyyat vasitələrimizin müəyyən etdiyi Ermənistan silahlı qüvvələrinə məxsus optik elektron və müşahidə kameraları ordumuzun arsenalında olan yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarılıb. Xocalıda kütləvi məzarlıqda tapılan bir nəfərin də qalıqlarının şəxsiyyəti müəyyənləşdirilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Həmin şəxs Məhərəmov Vaqif Cəmil oğludur. Bununla da kütləvi məzarlıqda aşkar olunanlardan şəxsiyyəti müəyyən edilənlərin sayı 10 nəfərə çatıb. Toplanmış materiallar Baş Prokurorluğun istintaq idarəsində ibtidai istintaqa aparan cinayət işinə əlavə edilərək araşdırılır. Ermənistanı əlində alətə çevirən Fransa və Avropa İttifaqı kimi tərəfdaşlar bölgədə yeni təxribatlara yol açan bəzi hərəkətlərə yol verirlər. Elə Azərbaycanla şərti sərhəddə hərbi texnika toplamaq da bunun bariz nümunəsidir. Öz xeyrinə çalışan missiya tərəfdarlarının açıqlamaları ilə Ermənistanın Müdafiə Nazirliyinin də dedikləri heç də üst-üstə düşmür. Bu da deyilənlərə bir sübutdur.
Ermənistanın Azərbaycanla sərhədə canlı qüvvə və hərbi texnika cəmlədiyini əks etdirən görüntülər bu ölkənin mənfur niyyətini bir daha ortaya qoydu. Maraqlıdır ki, Ermənistanın Müdafiə Nazirliyi məsələ ilə bağlı açıqlama verərək, görüntülərin döyüş hazırlığı ilə bağlı deyil, təlimlə əlaqəli olduğunu desə də, Avropa İttifaqının bu ölkədəki müşahidə missiyası ümumiyyətlə bunun tam əksinə açıqlama verib və heç bir qoşundan, hərbi texnikadan söhbət getmədiyini bildirib. Dolayısıyla növbəti dəfə Ermənistanın hamisi rolunda çıxış edib. Ermənistanda hərbi təlimə çağırılan sürücülərin toplantı və təlim mərkəzlərinin yeri bəllidir. Bu hələ Sovetlər dönəmindən hazır ki, Metsamor Atom Stansiyasının yaxınlığında yerləşən poligondur. Vaxtı ilə Sovetlər dövründə məhz həmən ərazidə də hərbi sürücülərin təlimləri keçirildikdən sonra onlar Əfqanistana göndərilirdi. Bu baxımdan Ermənistan Müdafiə Nazirliyinin verdiyi bu açıqlama həqiqəti əks etdirmir. Avropa İttifaqının bu missiyası tərəfindən verilən açıqlamalar təsadüfi deyil və təəccüblə də qarşılanmamalıdır. Çünki biz dəfələrlə həmin missiya tərəfindən müxtəlif təxribatçı, qeyri-adekvat və yanlış məlumatların yayıldığını şahid olmuşuq. Nəzərə alsaq ki, Avropa İttifaqının müşahidə missiyasının Ermənistanda yerləşdirilməsinin əsas təşəbbüskarı Fransa olub, deməli İttifaq regionda Fransanın maraqlarını həyata keçirir. Halbuki, rəsmi Parisin Cənubi Qafqaz maraqları sülhə deyil, yeni gərginlik ocaqları yaratmağına hesablanıb. Elə bunun nəticəsidir ki, qurumun Ermənistandakı missiyası təxribata, hazırlıq cəhdinə, ərazidə qeyri-adi proses müşahidə olunmadığını deməklə don geyindirib. Bu baxımdan onlar hər zaman çalışacaqlar Ermənistanın atdığı addımları, o cümlədən son sərhəddə qoşunların yerləşdirilməsi və s. bunlar açıq-aydın müşahidə olunur, faktlar var. Buna da göz bağlayacaqlar. Bu baxımdan hesab edirəm ki, onların fəaliyyəti bir mənalı olaraq regionda sülh prosesləri hansı ki Azərbaycan tərəfi qaldırıb və çalışır tezliklə Cənubi Qafqazda daimli, davamlı sülhü təmin olunması istiqamətində onların fəaliyyəti heç də xeyir gətirmir və çox zamanlar mənfi təsir göstərir. Təbii ki, Ermənistanın təxribata hazırlıq cəhdi bu ölkənin sülhə olan münasibətini göstərir və vəziyyəti gərginləşdirməyə xidmət edir. Bunun arxasında isə Ermənistanla yanaşı, həm də bu ölkəni əlində alətə çevirən Fransa və Avropa İttifaqı kimi tərəfdaşlar dayanır. Deməli, baş verə biləcək istənilən gərginlik məsuliyyəti də İrəvanla yanaşı, həm də ona dəstək verən qüvvələrin üzərinə düşür. Rusiyaya arxa çevirərək qərbə meyillənən Ermənistan deyəsən meydanda tək qalır. Çünki Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun regiona dair son hesabatında qərbin Rusiyanı əvəz edə bilməyəcəyi açıqlanıb, hesabatda bunun əsas səbəbləri də göstərilib. Qərb Ermənistan üçün Rusiyanı əvəz edə bilməz. Bu barədə Amerika Birləşmiş Ştatlarının Müharibə Araşdırmaları İnstitutunun regiona dair son hesabatında qeyd olunub. Bildirilib ki, bunun əsas səbəbi Ermənistanın coğrafi mövqeyi ilə bağlıdır. Məlumata görə, bütün bu hadisələrin fonunda rəsmi İrəvanın özünə yeni müttəfiq kimi qərbi təqdim etməsi isə regionda gərginliyin artması ilə nəticələnib. Rusiya rəsmiləri və siyasi ekspertləri iki tərəfli münasibətlərin pisləşməsi fonunda Ermənistana təzyiq davam etdirirlər. Kreml rəsmiləri rəsmi İrəvanın sözü gedən müttəfiqindən uzaqlaşma cəhdlərinə dair tənqidi bəyanatlar verməyə davam edirlər deyə yazıda bildirilib. Qeyd edək ki, son zamanlar tərəflər arasında iki tərəfli münasibətlər pisləşməyə doğru gedir. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan martın 31-də açıqlaması zamanı Rusiya ilə münasibətlərdəki problemlərin gizlədilməsinin mümkün olmadığını vurğulayıb. Ermənistanda yalan xəbərlər yaymaqla ad çıxaran informasiya saytlarından biri bu dəfəki yalanı ilə gündəm olub, onlar Paşinyanın istifa verəcəyindən yazaraq 1 aprel zarafatı ediblər. Ermənistan mediasında ölkənin baş naziri Nikol Paşinyanın istefa verməsi, sentyabrda növbədən kənar parlament seçkisi keçirmək qərarına gəlməsi barədə məlumatlar paylaşılıb. Məsələyə aydınlıq gətirən baş nazirin aparat rəhbərinin müavini Tarun Çaxoyan şəxsi Facebook hesabında paylaşım edərək məlumatları təqzib edib, bildirib ki, bəzi kütləvi informasiya vasitələrində hökumət rəhbəri haqqında ictimaiyyəti çaşdıracaq fake məlumatlar paylaşılıb. İl boyu yalan xəbərlər yayan eyni media bu gün də sadəcə olaraq 1 aprel zarafatı edib. Xahiş edirəm, belə nəşirləri ciddi qəbul etməyin, çünki hamının əhval-ruhiyyəsi yüksəkdir. 1 aprel bayramınız mübarək olsun deyə Tarun Çaxoyan paylaşımında qeyd edib. Məlumat üçün bildirək ki, sözü gedən xəbəri Sputnik Ermənistan saytı tirajlayıb.
Türkiyədə keçirilən bələdiyyə seçkilərində Cumhuriyyət Xalq Partiyası öz liderliyini qoruyub saxlaya bilib. Hətta elə bölgələr olub ki, orada sözü gedən partiya ilk dəfədir qələbə qazanır. Səsvermənin nəticələri artıq tam hesablanıb. Seçkidə ümumilikdə 34 siyasi partiya iştirak edib. İlk üçlüyə düşən Cumhuriyyət Xalq Partiyası birinci, Ədalət və İnkişaf Partiyası ikinci, Yenidən Rifah Partiyası isə üçüncü yeri tutub. Türkiyədə 2024-cü il üzrə keçirilən bələdiyyə seçkisi başa çatıb. Cumhuriyyət Xalq Partiyası 1977-ci il seçkisindən sonra ilk dəfə 37,74% səslə birinci yerə çıxıb. Hakim Ədalət və İnkişaf Partiyası isə seçki marafonuna 35,49% səslə ikinci yerdə başa vurub və 22 illik iqtidarında ilk dəfə seçkidə məğlub olub. Yerli medianın məlumatına görə CHP-nin namizədi Turqay Sevindi keçirilən seçkidə 42,84% nəticə əldə edib. Bununla da adı çəkilən partiya 1977-ci ildən bəri ilk dəfə olaraq Amasiyada qələbə çalıb. Bundan əlavə daha bir ilk Kırklar eli bölgəsində yaşanıb. Həmin bölgədə isə 1999-cu ildən indiyə də ilk dəfə olaraq Milliyyətçi Hərəkət Partiyası qalib gəlib. Partiyanın namizədi Dərya Bulut 41,49% səs toplaya bilib. 2023-cü ildə ərazisində baş verən dəhşətli zəlzələləri ilə yadda qalan Hatayda isə Hakim Ədalət və İnkişaf Partiyası üstünlüyü əldə edib. Namizəd Mehmet Öntürk 44,47% nəticə ilə rəqiblərini qabaqlayıb. Məlumat üçün bildirək ki, ölkənin ən böyük şəhəri olan İstanbulda 51,8%-lik göstərici ilə Əkrəm İmamoğlunun, eləcə də paytaxt Ankarada 60,35% səs göstərici ilə Mansur Savaşın namizədliyi ilə CHP qalib gəlib. İzmirdə də eyni mənzərə müşahidə edilib. Sözü gedən partiyanın namizədi Cəmil Tuqay 48,9% səs əldə edib. Beləliklə, Cumhuriyyət Xalq Partiyası ən çox səsi 60,35%-lik göstərici ilə paytaxt Ankaradan, Ədalət və İnkişaf Partiyası isə 54,7% ilə Rizədən alıb. Bir sözlə, 2024-cü il bələdiyyə seçkisinin nəticələrinə görə 6 böyük şəhər və 23 regionda idarə etmə bir partiyadan digərinə keçid edib. Türkiyədə növbədən kənar prezident seçkisi olmayacaq. Bu barədə ölkə prezidentinin baş müşaviri Mehmet Uçun bildirib. O, erkən seçki ilə bağlı çağırışları əsassız sayıb. Prezident Recep Tayyip Erdoğanın səlahiyyət müddəti 2028-ci ilə qədər davam edəcək. O, Türkiyənin yeni mərhələlərə başlamasına liderlik edəcək. Kimsənin şübhəsi olmasın deyə Mehmet Uçun bildirib. Qeyd edək ki, Erdoğan 2023-cü ildə keçirilən prezident seçkisində qalib gəlib. Bu arada qardaş ölkə terrorla mübarizəni də davam etdirir. Belə ki, ölkədə təxribat törətmək məqsədi ilə mağaralarda gizlədilən silah-sursat məhv edilib. Bildirilib ki, əməliyyatlar 4 bölgədə baş tutub. Türkiyə Daxili İşlər Naziri Ali Yerlikaya bu barədə ətraflı məlumat verib. Türkiyədə təxribat törətmək məqsədi ilə terrorçuların mağaralarda gizlətdikləri müxtəlif növ silah, sursat və partlayıcı maddələrin məhv edilməsi istiqamətində 4 bölgədə Buzdoğan 19 əməliyyatı keçirilib. Bu barədə Türkiyə Daxili İşlər Naziri Ali Yerlikaya özünün sosial media hesabında paylaşım edib. Onun sözlərinə görə Buzdoğan 19 əməliyyatlarında 22 mağara və sığınacaq məhv edilib. Nazir bildirib ki, əməliyyat zamanı 19 qumbara atan, 10 əl qumbarası, 444 növ müxtəlif ölçülü döyüş sursata həmçinin çoxlu silah və partlayıcı maddə də ələ keçirilib. Kroks terrorunu planlaşdıran dəstənin izinə Dağıstanda düşüblər və dəstənin rəhbəri saxlanılıb. O etiraf edib ki, terroru terror edənlərlə daim əlaqədə olub və onları silahlandırmaqla məşğul olub. Neoli terakt nabərişinin Kaspiski. Dağıstanda əməliyyat keçirilib. Krokus terrorunu maliyyələşdirən dəstənin üzvləri saxlanılıb. Bu barədə məlumatı Rusiya Federal Təhlükəsizlik Xidməti yayıb. Bildirilib ki, saxlanılanlar Krokusda terror aktı törədənlərin maliyyələşdirilməsində və onlara dəstək verilməsində iştirak ediblər. Federal Təhlükəsizlik Xidməti saxlanılan qrup rəhbərinin üzünü göstərməsə də onun etiraf videosunu yayımlayıb. Planirovali terak nabərişinin Kaspiski. Biz Kaspiski şəhərində və dəniz kənarı ərazidə də terror planlaşdırırdıq. Qələbə parkı da hədəf seçdiyimiz yerlərdən biri idi. İnsanların çox olacağı yerdə partlayış törətmək niyyətində idik. Ələ keçəndə evimizdən axtarış tədbirləri nəticəsində bizə məxsus 2 Kalaşnikov və 460 güllə götürülüb. Mən şəxsən Krokus City Hall konsert salına hücum edən oğlanları silahla təmin etdiyimi etiraf edirəm. Mahaçqaladan Mitişivoya onlar üçün silah aparırdım. Yeah,
atıyorum aruje izma kaçkalı müthişin. Hatırladık ki Mart'ın 22-sində Moskva vilayetinin Krasnogorsk şəhərində Krokus City Hall konsert zalında terror aktı baş verib. Son məlumatlara görə 144 nəfər ölüb, 551 nəfər yaralanıb. Bundan başqa 95 nəfər itkin düşmüş və ya hesaba qatılmamış sayılır. Moskvada törədilən terrorla bağlı diqqət çəkən bir xəbər yayılıb. Deyilənə görə İran bu barədə məlumatlı olub. Məlumat kütləvi informasiya vasitələrində yayılsa da, hansı mənbədən əldə olunduğu açıqlanmır. Sadəcə qeyd edilir ki, Tehran ərazisində baş verən oxşar hadisələri araşdırarkən IŞİD-in izinə düşüb və analoji hadisələrin Moskvada olacağını aşkarlayıb. Bu barədə də Rusiyaya məlumat göndərilib. İran, Krokus City Hall konsert salonunda həyata keçirilən hücumdan əvvəl Rusiyaya mümkün terror aktı barədə xəbərdarlıq edib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Mənbələrdən biri bildirib ki, Tehran İranda baş verən ölümcül partlayışlarla bağlı həbs olanların dindirilməsi zamanı Rusiya daxilində mümkün böyük terror aktı ilə bağlı məlumatları Moskva ilə bölüşüb. Qeyd edək ki, 2024-cü ilin yanvarın 3-də İranın cənub-şərqindəki Kirman şəhərində 100-ə yaxın insanın ölümünə səbəb olan partlayışlarla əlaqəsi olan 35 nəfər həbs edilib. Yanvarın 19-da rəsmi Tehran IŞİD terror təşkilatının Əfqanıstanda yerləşən qolunun liderlərindən birinin həbs edildiyini açıqlayıb. Adının açıqlanmasını istəməyən ikinci mənbə də deyib ki, Tehranın gözlənilən hücumla bağlı açıqlamasının vaxtı və ya dəqiq hədəflə bağlı konkret təfərrüatlar verilməyib. Nəşr yazıb ki, terrorçulardan biri İranda həbs edilib, qrupun bəzi üzvləri isə artıq Rusiyada idi. Üçüncü mənbə isə İranın təhlükəsizlik strukturunun birində işləyən yüksək vəzifəli şəxsdir. O, agentliyə açıqlamasında deyib ki, həbs edilən terrorçulardan alınan məlumat əsasında Moskvaya xəbərdarlıq etmək öhdəliyini yerinə yetirib. Xatırladaq ki, martın 22-sində Moskva vilayətinin Krasnogorsk şəhərində yerləşən Krokus City Hall konsert zalında yerli piknik rock qrupunun səhnəyə çıxışı ərəfəsində terror aktı baş verib. Silahlı şəxslər konsert zalının binasına soxulub, atəş açıb və məkanı yandırıblar. Sonra isə hadisə yerindən qaçıblar. Buraxılışımız davam edir. Sumqayıtda dəniz kənarından az yaşlıya məxsus meydin tapılması barədə məlumat vermişdik. Həmin hadisə ilə bağlı bəzi detallar məlum olub. Körpənin babası və nənəsinin dedikləri isə ürək dağlayır. İnana bilmirlər ki, balasının üzərinə bir milçəyin qonmasına belə razı olmayan ata necə onun canına qıyıb. Ham məhtəl qalıb, elə insan da deyil. Allah, nə bilim, 3 ildə mən onun heç dənə bir dənə şeyini görmürəm. Heç nə. Normal alamıyor. Namaz qırırdı. Qızım da namaz qırırdı. Getdim, kredit aldım. Buna komisyon açdım, yaxşı. Dalaşıram, sən görəcəm. Sonra dedi babaya, mənə 4000 pul ver. Ələbə mağazin açacağım. Bizim baş üstü. Nə deysəm, mənim gözüm üstü. Lijbi, yəni, aləni dolandır. Bir dənə qızları var. Bəs o Down sindromlu uşaqda deyilsiniz, qanarıdır mı? O boşanıb da, o Gədəbəyli yerə getmişdi, nəsə yola getmədi. Buradadır, bəli, uşaqda. Qafıdan çıxanda dedim, harya varsan, tərridir, deyədi, dışarı çıxardıram. Ürəyim durmalı, örtdüm qapıyı, bir də çıxdım, gördüm qapı yaşdı. Ahmet deyim, qaytar qızı, harya varsan, qaynanə dışarı çıxardıram, gəliyorum. Gül kimi, ay Allah, özüm güldüm, özüm. Bir şey, gül, gül, mələk idi o, mələk. Ona necə qıyıb, onu dəsmal deyir, ya istəyirəm, onu dəsmal atıb deyir. Çocuğunu o qədər sevirdi ki, heç qoymurdu, bir milçəkdi onun üstünə qona. Getdi orada dini nişahı, rəsmi nişahı, valideynləri, gözəl qardaşı, başı, ata, ana, hamısı, hamısı. Mama deyir, elə o qədər deyir, mənə hörmət elədilər, o qədər mənə yaxşı oldular deyir. Dini alamayır, namazını qılırdı, qəşək. Başqa hər işlərdə işləyirdi də, yəni yaxşı yerində. Bu iş açandan bir aydır, yoldaşı deyir ki, nəsə dəyişib də ana deyir bu. Deyirəm, niyə deyirəm, amma bu özündə deyir, bu, bax, bu yolunu azıbdır, bu dəyişibdir, namazı buraxıbdır, namaz qılmır. Deyir, soruşdum ki, Ahmet, sən nədən namaz qılmırsan? Deyir ki, elə şeylər var, sən bilmiyorsan. Qeyd edək ki, faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, Yeşil Ahmet Turan şübhəli şəxs qismində tutulub. Faktla bağlı araşdırma davam edir. Naxçıvanda Sanitar Təmizlik İdarəsinin işçiləri etiraza qalxıb. Xəbərdarlıq etmədən hamının maaşlarını azaldıblar. Bir ay keçir 50 manat, ikinci ay yenə 50 ya da 60 manat kəsilmələri baş verir.
krediti olan ödənişini edə bilmir. Ailələr isə evə ərzaq aparmaqda çətinlik çəkirlər. Bununla bağlı etdikləri müraciətlərə isə hələ də cavab ala bilmirlər. Əməkdaşlarımız da bu məsələni araşdırıb, görək aidiyyəti qurumlar baş verənlər barədə nə deyir. Deyirlər, siz 3 qəhə bilirsiniz. Təhqir elədilər bizi. Biz də məcbur qaldıq, gəldik, çıxdıq alimədə. Söz deyirik, deyirlər ki, siz bizə söz deyənməsiniz. Biz bir yerdə olduğumuz üçün bizi deyirlər, gedin, hara deyirsiniz, deyin, kimə şikayət edin. Maşından heç biri çıxmır, benzin yoxdur. Verilib, ha, maliyyə deyib, pulu ödəmişik. Haradadır, bilib. Qalmışıq ortada. Sübücə vermiş, iş istəyir. Biz necə eləməliyik? Kasıb oğlanıq da, indi biz... Hamı burada bir keçərəyə gəlib. Banka borcu olan var, tükana 300-400 manat borcu olan var. Biz işləyirik ayın axırına qədər. Özü maaşı böyün alacaq, səhər deyirlər ki, maaşınız filan qədər, 70 manat kəsib, 60 manat kəsilib. Mən banka bir ay pulumu verməsəm, kasıb adamam, apa qoyacaq içəri mənə. İndi bu ayın bankımın borcu mən ödəyəməmiş. Evim yox satam, torpağım yox satam. Onun bunun ayağının altını süpürük biz. Bu ay tükana 200-300 manat. Pradı qaldı ailəmizə, uşağımıza. Bu ay pulum vermədi, gələn ay deyə gəlməmən qalxıma. Mən uşağı nə yedirəcəm? Bizim maaşımız 674 manat idi. Heç bir əsas göstərilmədən, heç bir sərəncam ortaya qoyulmadan bizim maaşımız 674 manatdan yendirdilər 629 manata. 629 manatdan da yendirdilər 560 manata. İndi bu fəhlələrin tələbi ondan ibarət ki, biz bilmirik ki, dəqiq bizim stabil maaşımız nədir. Formada alacaq deyib fəhlələrin bəzi tələbatları yerinə yetirilmir. Deyilən də deyirlər ki, maliyyə buna pul buraxmır. Haradasa bir 4 aydır, 5 aydır konkret də heç bir qurumdan heç bir söz deyən yox. Biz idarənin rəhbərinə müraciət eləmişik. Yəni, heç bir məhəl qoyulmadığına görə axırda fəhlə məcbur qalıb gəlib ayılmazsa dövlətdən, yəni qurumlarından birindən çıxsın, bizə bir xəbər versin. Böyle qaydada yoldaşı adına, kimisi adına, qohumunun əqrabasının adına əmək kartları verilibdir. Qeyri qanunu, belə deyək də, ondan işdən görüblər, ondan kartların bulunanlarına da bunlar istifadə ediblər. Bu da avqust 2023, avqustun 1-i 2023-cü tarixdən akt əsasında qol çəkilib təhvil alınıbdır, o kartlar ləğv olunubdur, dövrdən çıxarılıbdır. Əməkli üzvlərindən maddi yardım kimi verilibdir. Fevral 2024-cü il tarixində bu maddi yardım şəklində verilən əməkli üzvlərindən əlavə əməkli əlavə kimi verilib, tutqu cəlb olunubdur, vergilərimiz tutulubdur, gəlir vergisi, başqa sosial ödənişlər belə. İzah vermişik, elə bir problem yoxdur. Qaldı bunların ləvazimatlarının təmin olunmasına. Bu da yanvar 2024-cü il tarixdən bir tender məsələləri ilə bağlı. Kartof qadı tenderdir. Bunlarla bağlı çatınlıqlar vardı. Yəni, biz də bu tenderlərə kartof qadı vermişik. Qalib bağlı olunan işaret nazirinin rayonu olundan sonra, antinistasiya işaret bozandacaqının rayonu olundan sonra təmin eləyəcək. Maaşdan da problem yoxdur. Sadəcə, biz bu tutqular bunlarla anlaşılmamazlıq yaradıbdır. Bu da öz halını tapacaq da, yəni izah da olunubdur. Qız Maria gəlməmiş, onlar susuzluqdan əziyyət çəkirlər. Gör elə yayda necə olacaq? Tərtərin Qəzyan kəndinin sakinlərinin boğazı quruyub. Pul ödəsələr də əvəzində su ala bilmirlər. Saat 3-ə qalıb 5 dəqiqə, saat 1-də də belə deyək. 12-də keçirir. Malqaranın, heyvanın sulanan vaxtıdır. Bax, gələn suya bax. Bax, gör su gəlir burada. Açırsan hava verir. Bura sayğı. Yalandan da sayğı azaz fırlayır. İçməli suyumuz yox. Çox çətin problemimiz var. Heyvanlar buraya qalıb, bura mən heyvanlarımı sulaya bilmirəm. 2 saat vaxt lazımdır ki, mən bu heyvanı sulayıb. Qalqları dolduram. Su da yox. 2 dənə arsanı, bir ildir ki dayanıb, Azər suya dəfələrlə müraciət eləmişik, baxılmır. Su idarəsinə müraciət eləmişik, baxılmır. Bir dənə arsızlandı, onu da saatlə vururlar. 2 saat səhər, 2 saat axşam. O da bizi qani eləmir. Bir pajar olsa evdə mən su tapmıram evi keçməyə. Kabelin birini kəsib aparıb bir ildir. İstifadə eləmir. Bir dənə də durbaya baxın. Arsızlana baxıb çəkəsiniz. Durba şıram-şıramdır, cırıq-cırıqdır. Su içəyə gedir. Hamının sayğası var. Su yoxdur. Pulumuzu da ödəyirik vaxtı-vaxtında. Kənddə 145 ev var. İçməli su adına vurdular, gəldi qara su çıxdı, analizə göndərmişik. Qara su çıxıb 60 qəpikdən bizə kubunu, pulunu alırlar, şoçikimiz var. Amma vermirlər də, suyumuz da vermirlər. Bizim kətdə yəni 2 dənə bu evlər üçün də ağ su, içməli su adına vurulubdur. O da bir işləyir, bir işləmir. Artıcan kabelini kəsiblər, yəni yanıb işləmir, ona da baxan yoxdur. Bu dənə artıcan bizi qan eləmir də, 2 saat səhər vurur, 2 saat axşam vurur. Kimə də müraciət edirik, deyirlər ki, yuxarı deyin. Niyə biz əziyyət çəkməliyik? Saatla su olarmı?
özdəki sayğac olurlar. Siyah günlər gəlir, camaatdakı suya tələbat çoxalır. Tərtərin Qaziyan kəndi gün ərzində hal-hazırda, yəni qış rejiminə uyğun olaraq gündə 5 saat içməli su ilə təmin olunur və artıq aprel ayından yaz, yay rejiminə keçiriləcək və həmin vaxtdan artıq həmin kəndə gün ərzində 8 saat suyun verilməsi təmin olunacaq. Və bu da deməli Dövlət Su Ehtiyatları Agentliyi Azərbaycan Səhmdar Cəmiyyətində təsdiqlənmiş qrafika uyğun olaraq həyata keçirilir. Söküntü aparan tikinti şirkəti ilə sakinlər arasında qarşı durma yaşanır. Çəkiliş vaxtı bu mübahisələrin nə qədər gərgin olduğunu müşahidə etdik. Bir anda əlbəyaxa da ola bilərlər. Təhqir də öz yerində. Səbəb mövcud yaşayış yerlərinə təklif olunan alternativ qəbul olunmur. Bir sakinin dediyi kimi, başqalarına elədiyinin yaxşılarının yaxşısını mənə də eləməlisən. Tikinti şirkəti görəsən bu tələbləri yerinə yetirəcəkmi? Bəlkə bir əsaslandırmaları da var. İndi izləyib bilərik. Bax, o çardağın əvəzinə görə bizdən 1 milyon 200 min manat pul istəyir. Bizim başımıza zərbə yerdir. Xeyr, baş, sənin başına zərbə dəyib, mənə yox. Artıq söz lazım deyil. Artıq söz, qulağını kəsərəm sənin. Ha. Bizi məcburi köçkün vəziyyətinə salıblar. Ekspert təyin eləyir. Lazım, mənzili... sən ekspert, sən kimsən, mən ekspert. Mən ekspert verim. Sən dövlətsən, sən... Deməli, bizim Mirqasımov 4 ünvanında 2023-cü ilin fevral ayının 16-sından qeyri-rəsmi, qeyri-qanuni olaraq Construction MMC şirkəti söküntüyə başladı. Söküntüyə başlayandan, yəni heç bir bunların nə Fövqəladə Hallar Nazirliyindən, nə tikinti idarə, baş tikinti idarəsindən, heç bir yerdən bunların rəsmi kağızları olmadan bunlar söküntüyə başladılar. Və söküntüyə başlayandan sonra da bütün qaz xəttini dağıtdılar, su xəttini, hamısını dağıtdılar. Və bəzi insan adamları aldatdılar. Aldatdılar ki, 2 ev əvəzinə 3 ev verəcəyik sənə, 1 ev əvəzinə 2 ev verəcəyik və onları buradan köçürtdülər. Bu mənzərəni görürsünüz. Bu mənzərəni bir MMC şirkəti qoçuları ilə, dələduz dəstəyi ilə bu vəziyyətə salıblar. Son mülkiyyətçinin də bütün tələbləri ödənilmədən söküntü aparmaq olmaz. Yəni burada 170 ailə yaşayır. 170 ailənin hamısı söküntüyə icazə verir, protokollaşdırılır və ondan sonra söküntüyə başlamaq olar. Bəs bunlar necə ola bilər ki, şəhər salma komitəsinin bu işə cavabdeh olan bir təşkilatın, mühüm qurumun qərarına baxmadan bu boyda viran salıblar hər yer. Həmin sakinlərə sahib olduqları mənzildən daha artıq sayədə mənzillər verilsin, amma ağlabatan tərzdə. Və mən bunların hamısını mən sənədlə, sübutla tələblərini də, istəklərini də məhkəmə qərarlarına sizə göstərə bilərəm, sübut edə bilərəm. Yəni biz bunu verə bilərik ki, bu adam nəyin əvəzində bizdən nə istəyir. Sökür, sağlığına qismət olmasın, söksün, dağıtsın, mənə yola salsın. Mən burada yaşayıram. Nə təklif edirsiniz? Nə təklif edirsiniz bax bunun üçün? Bilmirəm, nə alternativ, 50 dənə təklif vermiş ona. Özü deyib gətirir, öy verəcəm, sonra deyir, yox, mən onu dəyənmərəm, o 1 milyon eləyir, mən malım deyir. Biri-birini bazarda malını satır, sən gecəyib dəyə bilərsən ki, mən ona 3 manat verirəm, 10 manatlıq şeyə. Siz nə bildirirsiniz bax bu barədə? Bazar deyil ki, biz burada mal alırıq. Bazardır, bəli, bazar. Bəli, bəli, bazar deyil, bəli. Pulumu versinlər, çıxım varım gedim. Öyümü kvadratlı qardaş. Birinci mərtəbədir, mağazin eləyəcəkdim. Gələcək, balalarım gələcəyi üçün, uşağımın ailəmin dolanması üçün öy düzəldim. Mən də deyirəm, yaşa, sözümün... Yaşayış sahəsinin, yaşayış sahəsinin, qeyri-yaşayış sahəsinin çevrilməsinə bağlı birinci icazə olmalıdır. Mən icazə başlayıb, hamı da bilir onunla yoluna cürdü, hamı da ona cür eləyir. Mən eləyəcəkdim, sən gəlib orta niyə düşürsən? Hazırki mərhələdə, bura Sərəncamla bizim ərazi ayrıldığı üçün həmin yaşayış sahəsinin, qeyri-yaşayış sahəsinin qeyri mümkündür. Niyə mümkündür? İkinci, mümkün deyil. Mümkün deyil. 40 ildir burada yaşamışam. Sən haradan gəlmisən? 40 ildir burada yaşamışam. Buranı mən qurmuşam. Bu asfalt gördüyün asfaltı mən çəkmişəm. Ağaçları mən basdırmışam. Sən kimsən? İşığımı niyə kəssən mənim? Hər vaxt gedim. Gəl, gedin oranı çəkin. Kim kəsir işığınızı? Bunlar. Bax, bunlar kəsdirir. Bunlar kəsdirir. Bax, o kişi kəsir. O kəsdirir. Bu kəsdirir. Fasilələrlə, söküntü şərhəti kəsilərkən, fasilə ilə əvvəlcədən xəbərdar edilməklə kəsilirdi. Lakin digər o hansı oğurluq halları ola bilər ki, burada kabellərin oğurlanması olsun, digər hallar olsun, onun şirkətdə hər hansı bir əlaqəsi yoxdur. Şirkət ümumiyyətlə bu məsələlərdə maraqlı deyil.
Mən faktiki sahəni ölçürəm nə qədərdirsə, onun üzərinə 20% artıq gəlməklə biz mənzil təmin edirik. Siz nə qədər istəyirsiniz? İstəmirəm sən dediyin. Sən istəmirəm. Kimə nə verib yaxşı surətdə? Yəni yoxlayaq. Kimə nə verib? O yaxşıların yaxşısını da mən istəyirəm. Bir neçə aidiyyət qurumunun qərarı var ki, tikinti söküntüyü dayandırılsın. Ayın 15-dən bəri biz söküntü işlərini dayandırmışıq. Bəli, o qərarlardan sonra icra eləyirik, dayandırmışıq və müvafiq icazəni gözləyirik. Qeyd eləyək ki, Nəsim rayonu Mirəsədulla Mirqasımov küçəsində vətəndaşlarla MTK arasında olan məsələ məhkəmədə baxılmaqdadır. İndidən proqnoz verirlər ki, taksi fəaliyyətində yeni qaydalar qüvvəyə minsə, gediş tarifləri də dəyişiləcək, yəni artacaq. Bu sürücülərin bəzilərinin qənaətidir, amma iqtisadçılar əksini düşünür. Həm bu sektorda pərakəndəlik yığışdırılacaq, həm də demək olar ki, qiymətlər də stabil qalacaq. Nazirlər Kabinetinin taksi xidməti ilə bağlı təsdiq etdiyi yeni qaydalar bu sahədə köklü dəyişikliklərin olacağını vəd edir. Bəs taksi fəaliyyəti ilə məşğul olan avtomobillər üçün tələblərin sərtləşdirilməsi gediş haqlarını hansı səviyyədə artıra bilər? 2 manat 50 qəpiklik getdiyi yol gedəcək 5 manata. Taksilər azalacaq. Gör nə qədər piruz fəaliyyət göstərir Azərbaycanda. Hamısı çox yığışılacaq. İndi 2.50 yazırsa, ən azı bir heç olmasa 4-5 yazmalıdır. Tabi bunu 2 manat 50 qəpik qoyublar, məsələn belə deyək, yaxın məsafəni 9 kilometrə, 10 kilometrə, 12 kilometrə yenə 3 manat yazır. Tabi yenə belə olacaqsa, heç ondansa olmasın. Ən azından bu 12-13 kilometrə heç olmasa bir 7-8 manat yazmalıdır. Ən azı 4 manatdan başlamalıdır. Ən azı. Məsələn 3 kilometrə qədər razıyıq, 3 kilometrə qədər 2.50 olsun. Ondan sonra kilometraj yazsın. Əlavə pul. Bu yazmır əlavə pul. Belə 11 kilometrə də 2 manat 50 qəpişdi, 3 kilometrə də 2 manat 50 qəpişdi. Yəni yağla şorta fərq yoxdur. 3.50 4.50 arası minimal qiymət. Çox ala bilərmi sizcə? Çünki maşınları yeniləmək lazımdır çoxlar üçün. İnanmıram. Yəqin ki, yox. Çox baha olmaz. Eşdiyimə görə minimum 5 manat olmalıdır. Ondan sonra hər məsafəyə 70 qəpik deyirlər. Amma dəqiq bilmirəm, elə eşitmişəm. Sizcə bu sürücülərə sərf edəcək? Nə sürücülərə, nə sərnişinlərə, heç birinə sərf eləməyəcək. İşsizlik çoxalacaq. İqtisadçı Xalid Kərimli isə hesab edir ki, yeniliklər taksi fəaliyyətində xərcləri artırsa da, gediş haqlarında kəskin bahalaşma olmayacaq. Burada video rejistr, post terminalın olması kimi məsələlər, taksilərin müasir standartlara cavab verməsi ilə əlaqədar olan məsələlər, xərc artıran məsələlərdir və qiymətə artırıcı istiqamətdə təsir göstərə bilər. Amma hazır ki, bu rəqabətli taksi bazarında bu qiymətlərin kəskin artacağı mən güman eləmirəm, gözləmirəm. Amma ümumi şəkildə bu addımlar qiymətlərə artırıcı təsirlər göstərir. Amma qeyd eləməliyəm ki, bu təhlükəsizliklə əlaqədar, bu standartlarla əlaqədar məsələlər hökumət məhz bu istiqamətdə bazarı tənzimləməlidir. Yanaşmaları doğru hesab edirəm. Nəinki o qiymətə minimal hədd qoymaq və yaxud da süni şəkildə taksilərin sayını azaltmaq kimi planları bu doğru deyil. Ekspert əlavə edib ki, dünya təcrübəsində də bu sahə xüsusi qaydalarla tənzimlənir. Bu baxımdan ölkəmizdə də taksi fəaliyyəti ilə bağlı qoyulan tələblər sözü gedən sahədə vəziyyəti yaxşılaşdıracaq. Bizi sosial şəbəkə hesablarımızda da izləməkdə davam edirsiniz. Sizi maraqlandıran, narahat edən suallarla bağlı qaynar xəttimizə də zəng edə bilərsiniz. Eyni zamanda ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PQ üzərindən bizi həm Avropada, həm də Asiyada izləmək mümkündür. Kabel yayımına gəldikdə isə Aztelekom və Baktelekomda 10-cu, Citinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də Analog yayımdə 12-ci, Rəqəmsal yayımdə 22-ci, Ailə TV-də IP yayımdə 8-ci, Rəqəmsal yayımdə 17-ci və Analog yayımdə 31-ci kanalda bizə baxa bilərsiniz. ATV Plus-da da Baku TV yayımlanır. Axtarış verib kanalımızı tapıb izləmək imkanınız var. Özünüzə yaxşı baxın, salamat qalın. Canlı olaraq Baku TV saytından, Play Market və artıq App Store-dakı mobil tətbiqimizdən izləyə bilərsiniz. Şükufə Musayeva, aktrisa xalq artisti olmaqla yanaşı, həm də 90-cı illərdə Qarabağda döyüşlərdə iştirak edib.
biraz sizi tanıyaq. Bəlim, mən Şükrə Musayeva. Döyüşdə olmuşam. Yəni o vaxtı vəziyyət çox ağır idi. Müharibə başladı. Biz müharibəni, yəni mən şəxsən özüm ancaq kitablarda oxumuşdum. Ekranlarda, yəni filmlərdə baxmışdım. Əslində qaza 88-ci ildən başlamışdı bu hadisələr. Biz etiraz edirdik ki, bu torpaqlar bizimdir, bu torpaqlar sizin olmayıb, heç vaxt da olmayacaqdır. Buna baxmayaraq bizim qəribə Azərbaycandan, yəni insanları məcburi öz dədə-baba yurtlarından çox zülümlərlə hərəsin bir diyara saldılar mənfur qonşularımız. Və biz də dözə bilmirdik bu hadisələrə, biz də öz etirazlarımızı bildirdik. Və sonra müharibə başladı. Müharibə başlayanda mən hələ onda teatrda təzə işə qəbul olmuşdum, aktrisa kimi. Ancaq mən bu vəziyyətdə dözmürdüm. Və hər saniyə ölüm, itim, yaralananlar çox idi gözümüzün qabağında. Ona görə də mən qərara aldım ki, gedim mən vətənim üçün nəsə edeyim. Kənardan baxmaq mənim üçün deyil idi. Necə bir balaca da olsa köməyim dəysin. Bu niyyətlə, yəni bu fikirlə mən cəbhəyə getdim. Döyüşçü kimi iştirak elədim. 2 il mən döyüşdə oldum. Bəli, 93-də martın 3-ündə ağır sərsək su anbarı uğrunda gedən döyüşdə ağır yaralandım. Yəni mən ölümcül idim. Yəni ölmüşdüm daha doğrusu. Gördüm ki, ölmüşəm, o dünyada uçuram. Belə dumanlı yerdə uçurum. Orada gördüm ki, həmin yer çökəkliyə, qızıl güllər döküldü, mən ayıldım. Əskərlərimizdən hansıydı, dəqiq bilmirəm. Dedi, şükür olsun Allaha ki, ölmədi, sağ qaldı. Mənim əslində qalsa 100-dən çox qəlpəm var idi. Bütün sir sifətim yanmışdı, gözüm, hamısı. Üzümdə bir salamat yer yox idi, boğazımda, bədənimdə, qollarımda. Hər yerdə tam təmiz yanmışdı. Yəni, mən bilmirdim. Onu heç mənə güzgü də vermirdilər ki, mən baxam. Neçə ay mən xəstəxanalarda yatmışam. Həmişə gəlirdilər, tələbə yoldaşlarım gəldi. Onu mən universitetdə oxuyurdum. Yəni, tələbə yoldaşlarım da gəlirdi, ağlayırdı. Mən deyirəm, niyə ağlayırsınız? Mənə nə olub ki, siz ağlayırsınız? Onlar heç nə deyib gedirdi. Və sonradan mənə dedilər ki, sən çox pis vəziyyətliydin. Biz elə bildik ki, sən öləcəksən, bir də biz səni görməyəcəyik. Ona görə biz ağlayırdıq. Yəni, mən həmişə müharibə nifrət eləmişəm. Müharibədə yəni bizim o qədər gənclərimiz, o qədər cavan oğlanlarımız şəhid olub, parça tik olub yanımda, mənim şəxsən öz yanımda da. Heç qorxumuz yox idi? Yox, mən qorxmamışam. Həmişə deyirdilər, sən heç nədən qorxmuşsan, deyirdim, yox, mən qorxmuram. Mart ayının 17-si idi, Şuşanı bombalayırdılar. Onda mən pasportum üçün şəkil götürməyə getmişdim. Şəkil çəkən yerdə atdılar, həmin vaxtı dağılırdı Şuşa. Onu şəkil çəkən özündən asılı olmaya qorxdu, əyildi stonun ağısı. Deyirəm, qorxmayın, qorxmayın, keçdi. Yəni, mən özümün asılı edirdi. Sonra çıxdım oradan, düz gedirəm, hamı qışqırır, cəmaat qışqırıb qaçır. Mən düz gedirəm, yenə də valla bilmirəm nədəndir o. Onda gördüm, kimsə arxadan dedim, Musayiba, nə durmusan, qaç. Belə çöndüm, gördüm müəllimin, dedim, müəllim, siz gedin, mən gələcəm. Bəs ən çox nədən təsirlənmişsiniz, hansı mənzərəndən ki, ağlınızdan çıxmır? Mən döyüşə girməmişdim Şuşada, bizim müəlliməmiz var idi. Onun evindən 4 dənə cənazə çıxdı. Adama pis təsir, çox pis təsir edib. Özü balaca körpə uşaqlar. Sonra yanımda mənim əskər yoldaşlarımın ölməyə mənə çox pis təsir edib. Siz qəlpə yaralarınızı necə almışsınız? Ağdırıda döyüşdə olanda ölənlərimiz, yaralananlarımız vardı. Biz yaralar çıxardı, sonra ölənlər gətirib elə cənazəsini biz BMP-yə qoyanda vurdular. BMP-ni vurdu, o deyir, Nurslu istiliyə gələn BMP motorda idi, yəni işdək vəziyyətdə idi, onun istiliyinə gəldi. Təzdən 8 nəfərimiz ağır yaralandıq, 2 nəfərimiz şəhid oldu. Mən elə əslində qalsa xərəyi mən gətirirdim. Rəhmətli Şakir qardaş dedi ki, bacı, sən o buydu yol, sən gətirmişsən, ver burada mənə. Elə bil mənim ölümümü aldı əlimdən, yəni o öldü. Deməli, o aldı elə BMP-yə qoyanda, bircə mən o səsi eşitmişəm ki, ay Allah, öldüm. Deməli, o həmin Nurs, Şakirin deməli, bədənini paralayıb da, düz böyünündən keçib girmişdi BMP-yə. Təzən BMP-də sinariyyatçı var, onlar partladı. 8 nəfərimiz ağrı yarandı, 2 nəfərimiz də şəhid. Qoltuq ağacı ilə gəzirdim iki tərəfdən, yeriyə bilmədim. Axırda məcburədən turladım, ilk uşaq addım atırıb elə
Məhəl ayaq birinci yer yəndə bax elə addım ata-ata bir yavaş-yavaş yıxıla-dura mən yeridim. Yeridim sonra biraz özümdə güc toplayandan sonra dedim ki mən yenə gedirəm. Getdim neçə yerə müraciət elədim ki mən yenə gedirəm. Hamı dedi ki sən gör nə gün sən belə necə gedəcəksən müharibəyə. Deyirəm ki mən dözə bilmirəm, mən kənardan baxa bilmirəm, yox mən gedəcəm. Nəsə, şükür olsun ki, atəşkəs oldu, yəni müharibə dayandı. Mən də heç getmədim. Ancaq ona baxmayaraq, yenə teatrımız o vaxt cəbhə bölgələrinə gedirdi. Mən hələ, mənim üzümün tikişi sağalmamışdı, üz gözüm hamısı tikiş içində pis vəziyyətdə idi doğrudan. İndi o qədər bilinmir. Amma o dövrdə çox qabarıq idi. Bunlar hamısı, indi elə bilər qırışdı, amma hamısı tikişlər, bunlar hamısı tikiş buradan. Bura hamısı boğaz. Gözünüzdə də var qəlpə? Hamısında var. Gözünüzün içindədir qəlpə? Gözümün ağında var idi burada. Sonra o yeridi, gəldi, burada xal kimi var idi. Buradan pırtladı, çıxdı, bax, bura açıqdı. Amma ham elə bilir xaldı, amma bu xal deyil. O qəlpənin yeridir buradan. Hə, qəlpə pırtlayıb çıxıb. Mən gəldim o vaxtı, əlatsız qaldım. Cəbhə bölgəsində gedirdi teatrımız. Mən də gəldim, dedim, mən də gedirəm. Mənə də aparası oldular, mən də onu, o vaxt hələ bir Şuşada olanda Asiyanın mahnısı ilə rəqsini mən bilirdim. O vəziyyətlə mənə yenə getdim, yəni cəbhə bölgələrinə. Orada mən elə döyüşdüm, uşaqları da gördüm çoxsunu ki, həmin vaxtda orada idilər onlar da. Yəni teatrımız çox getdi cəbhə bölgələrinə, mən də həmişə getdim. Biz yaralarınız sağalana qədər, yəni elə bil, bərpa dövrü gedən müddətdə özünüzə necə təsəlli verirdiniz? Belə təsəllim ancaq o idi ki, mən tez sağalım və cəbhəyə gedim. Ancaq belə təsəlli verirdim özümə, sağalım, tez sağalım, belə. Elə bilirdiniz, gedəcəksiniz? Hə, elə bilirdim ki, yenə getməliyəm də. Çünki o torbaqlar getmişdi, mən pis olmuşdum, çox pis olmuşdum. İçkiniz olub yaxın? Öyle, mənim daim oğlum, məsəl üçün, o vaxtı bu vəziyyət pis olanda vertoliyot, başını aparmışdı, bir təlotun pəri. Yəni, o vaxtı gediş gəliş həməşə, şeydən, avtobusdan olmadı da, mundarlar yolu kəsdiyinə görə vertoliyotla gedib gəldi. O da vertoliyota minəndə cıdır düzündə, vertoliyot başını aparmışdı, yəni belə. Sizin bir müsahibənizdə oxudum ki, Laçından Şuşaya baxanda o bir mənzərə gördünüz. Yəni, onu necə təsir edir? Mən döyüşdə Laçında idim. Dedilər ki, Şuşa işğal olunur. Dedim, yalan deyirsiniz, ola bilməz Şuşa işğal olunur. Qışqırıram, mən belə demirdim, yəni boş demirdim də. Uşaq qaçıb, istəyirdi ki, mən Şuşanı işğal elədilər, qışqıram, sən nə danışırsan, ola bilməz. Bir də gördüm ki, Şuşa üstüsü ərşə qalxıb. Yəni, belə bir hadisə oldu. Məsələ, sizə belə bir işıqlandırma məsəl üçün də, deyək ki, hansısa bir ssenari yazılsın və yaxud da bir film çəkilsin, qısa metrajlı da ola bilər. Yaşadığınız hansı o həmin dövrdə hadisəni işıqlandırardınız? Hansı hissəni? Məsəl üçün, o insanların öz yurdundan necə ağlaya-ağlaya həzrətlə çölüb, öz evlərinə baxıb, evlərinin ağzını bağlayıb o kadrları çəkərdiniz, işıqlandırardınız. Bəli. Daha çox itirmisiniz yoxsa qazanmışsınız? İtirsən də çox şükür. Qazanmışam. Nəyi? Vətənimi, torpağımı. O partlayan BMP-nin səsi daha güclü idi, yoxsa Şuşa sən azadsan sözü? Şuşa sən azadsan. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. O cümləni eşidəndə nə hissər keçirdiniz? Mən sevincimin həddi hüdudu yoxdur. Valla mən bilməzdim ki, sevincdən də insan ölə bilər. Mən deyəndə ki, Şuşa azad olur, Qarabağımız azad olur, hamısına sevinir. Amma onda elə bir ki, az qaldı ürəyim partlasın, necə sevinim, necə qışqırıb ağlayırdım. O günlər sizin həyatınıza necə təsir elədi? Nəyi dəyişdi həyatınızda? Müharibə mənim həyatımın üstündən qara bir xəttlər çəkdi.
Yani şəxsi həyatımla gedir. Yani belə ki, düzdür, sonradan yani gec olsa da ailə qurdum, ancaq yenə də uşaq da olmadı. Neysə. 10 dənə deyirdim ki, 10 dənə uşağım olacaq. Hərəsi də bir, yani ki, nə bilim deyirdim, ən çoxsun deyirdim, yani ola bilər aktrisa, aktyor kimi yetişdirərəm, vətən üçün yetişdirməyə. Sonra hərəsini bir ali təhsildə görmək istəyərdim. Amma təəssüf olsun ki, qismət olmadı. Allah bilən məsələdir, şükür bugünə. Yaraları təzə olan ailələr var. Yəni, son sentyabrda da şəhidlərimiz oldu. O yaraları təzə olan ailələrə nə demək istəyərdiniz? Allah səbir versin. Onlara deyərdim ki, başınızı deyin.